var. O cümlədən də sizin sadaladığınız məsələlərdir ki, onların da sağlamlıq qurumunun qayğına qalması bilavasitə dövlətin öhdəliklərinə, dövlətin vəzifələrinə daxildir. Və burada onların belə deyək də hüquqlarının tapdanılması, hər hansı səbəbdən gecikdirmə hallarının baş verməsinin heç bir bəraətverici tərəfi yoxdur. Siz mövzunu başqa yerə, yəni axıza qulaq asmadan deyəndə biz onların kimin haqlı, haqsız olmasından danışmırıq. Biz bu gün onların hazırki vəziyyətində hüquqların qorunmasından danışırıq. Ki bu adamlar bu gün haqlı və ya haqsız həbsdədir, amma onların da belə deyək də Azərbaycan qanunvericiliyinin müəyyən etdiyi formada hüquqların qorunması elə bilavasitə onlarla iş aparan qurumların və digər aidiyyatı qurumların başlıca vəzifələrinə daxildir. Ki, bu insanlar özünün yaşamaq hüququndan məhrum edilə bilməz. Baxmayaraq ki, onların azadlıq hüququ məhdudlaşdırılıbdır, amma onların yaşamaq hüququ, sağlamlıq hüququ, bu kimi vacib təməl hüquqlar qorunmalıdır və bu sahədə də məsul olan qurumlar və şəxslər öz məsuliyyətini dərk edib vaxtında icra etməlidir. Əks təqdirdə elə onların özünün yeri bu gün haqqını, hüququnu yediyi insanların yanı olmalıdır. O baxımdan sözün açığı sizin bu haqqında danışdığınız məlumat mənim üçün yeniliyi idi. Mən çox istərdim ki bugün kifayət qədər izləyici auditoriyası olan Tural televiziyası bu mövzunu gündəmdə saxlasın. İstər efirləri vasitəsilə, istərsə də sosial şəbəkədəki profillərin üzərindən ki heç bir halda biz Azərbaycan vətəndaşının belə deyək də o ümidsiz vəziyyətdə qalması ilə barışa bilmərik, razılaşa bilmərik. Bizim xüsusilə də Birinci Qarabağ müharibəsinin gedişində həbsdə olan insanların həbsdən azad edilərək birbaşa vətənin müdafiəsinə gedərək vətənin azadlığı uğrunda şəhid olması, qəhrəmanlıq göstərməsi ilə bağlı çoxsaylı faktlar var. Və bu günlərində sizin də qeyd elədiyiniz kimi haqsız səbəbdən həbs olunaraq və hətta hansısa bir belə deyək də yol qəzası nəticəsində və yaxud bir namus mövzusu məsələsində həbsdə yatan bizim kifayət qədər dəyərli, ləyaqətli vətən övladlarımız var və onların hüquqlarının qorunması həm də elə bilirəm ki, azad medianın və ölkənin aparıcı siyasi partiyalarının, başqa sözlə sizin və bizim həm də bir vətəndaşlıq borcumuzdur, bir peşə borcumuzdur. Və çox maraqlıdır ki, məsələn, bu məsələ ilə bağlı siyasi qurumlar ümumiyyətlə öz mövqelərini bildirə bilərlərmi? Əlbəttə bildirə bilərlər. Bir siz Maral xanım, bu sizin toxunduğunuz problem cəmiyyətin alt qatlarında olan amma kifayət qədər vacib həm də həllini çox da uzatmadan tələb edən məsələlərdir. Mən xatırlayıram zamanında ölkənin insan hüquqlarından bağlı iş aparan təşkilatları bu kimi məlumatları daha çox gündəmdə saxlayırdı. O cümlədən media quruluşları bu prosesi, bu problemi aktuallaşdırmalı, ictimailəşdirməlidir ki, ölkənin aparıcı siyasi institutları da bu problemin görməzdən gəlməsin. Bu problemlərin həlli ilə bağlı siyasi hakimiyyətə çağırış etsin, problemin həlli mövzusunda müxtəlif fəaliyyət sərgiləməklə problemin həllinə nail olmasınlar, öz dəstəyini, öz töhfəsini versinlər. Yəni, başqa sürə də ola bilməz. Yenə təkrar edirəm ki, bu gün həbsdə yatan insanlar arasında bu ölkə üçün bu gün də sabah da lazımlı olan kifayət qədər vətən övladları var ki, hələ biz bilmirik bu gün azadlıqda gəzən hansı vətəndaşımız bu ölkə üçün daha çox xeyirli vətəndaşdır, yoxsa bu gün o dörd barmaqlar arxasında həbs həyatı sürən vətəndaşımız. Ona görə də onların insan və vətəndaş hüquqlarının qorunması dövlətin aidiyyatı qurumlarının və bayaq da qeyd elədiyim kimi bütün siyasi institutlarının azad mediasının əsas vəzifələrindən biri olmalıdır. Talib bəy, deməli çox maraqlıdır ki, məsələn, COP29 qarşıdan gəlir və hakimiyyət bu tədbirə o qədər məsuliyyətlə yanaşır ki, yəni o məsuliyyəti hiss etməmək mümkün deyil. Hara baxırsan, hara gedirsən, COP29 haqqında danışırlar. COP29-a necə, hansı maliyyələr xərclənir, hələ onun müzakirəsinə, necə deyərlər, dərininə getməyə çalışmırıq. Amma hər bir halda, yəni bu tədbir qlobal bir tədbirdir və dünya miqyaslı bir tədbirdir.
Və deyilənlərə görə Azərbaycanda və siz yadınızdasa bir xatırlatma verim ki, məsələn, Amerika Birləşmiş Ştatlarının məsul şəxsləri də bununla bağlı ayrı-ayrılıqda kongresmenlərə qədər bəyanatlar vermişdilər ki, əgər Azərbaycanda insan hüquq və azadlıqları ilə bağlı ciddi problemlər varsa, bu tədbirin Azərbaycanda keçirilməsi yol verilməzdir. Belə bir iddialar da qaldırmışlar. Düzdür, Azərbaycan tərəfi özünə məxsus şəkildə bir cavablamalar da verdilər. Amma hər bir halda, həqiqətən də, əgər söhbət insan hüquq və azadlıqlarından gedirsə və bu da Azərbaycanda pozulursa, ən azından bu tədbir ərəfəsində hakimiyyət hansısa güzəştlərə gedə bilərmi? Mələk xanım, mən bu məsələni, yəni COP29-la Azərbaycanda insan hüquq və azadlığının, hətta demokratiyanın, digər ümumbəşəri dəyərlərin şantaj formasında istifadə olunmasını Azərbaycanlı düşüncəsinin məhsulu hesab etmirəm. Hətta ola bilər ki, belə deyək də, cismi Azərbaycanlı olanlar, amma Azərbaycan əqidəsinə, Azərbaycan amalına xidmət etməyən, məhz Fransanın, hətta digər Azərbaycanı sevməyən ölkələrin, mən deyərdim ki, beşinci kolonlarıdır və bu ölkədə gözünü nifrət tutmuş, Azərbaycanın uğurlarını, həm də bu hakimiyyətin uğurları kimi qiymətləndirən bir sıra vətəndaşlarımız da var, təəssüflər olsun ki, güya bundan əvvəlki COP28 və ya bundan əvvəlki COP27, Birləşmiş Ərəb Əmirlikləri ilə Misirdə keçirilən ölkələr, onlar Azərbaycandan daha mı demokratik ölkələrdir ki, orada insan haqları yada düşmədi, bugün Azərbaycanda. COP29-un fəlsəfəsi yer kürəsində iqlim dəyişikliyinin gətirib ortaya çıxartmış olduğu problemlərdir. Qlobal problemlər, anomal iqlim dəyişikliyi, havaların qəfildən istiləşməsi, qəfildən soyuması. Bugün Azərbaycanın elə bir bölgəsi yoxdur ki, o kənd rayonlarınızı sel su aparmasın. Camaatın şəxsi təsərrüfatına milyonlarla vəsait ziyan deyə. Biraz bundan öncə toxunduğumuz Azərbaycanın islah əmək koloniyalarında olan vətəndaşlarımızdan tutmuş, yenə deyirəm, o kənd yerində yaşayan hər kəsin maraq dairəsində olan məsələdir COP29-un məqsədi, COP29-un hədəfləri. Ona görə də Azərbaycanda insan haqları, demokratiya pozulur, bu tədbir Azərbaycanda keçirilməsin. Bu fikir babalar Azərbaycanlı deyil, əksinə Azərbaycana qarşı nifrətli olan, Azərbaycanın uğurlarından narahat olan, pərişan olan insanlardır. Hə, sadə vətəndaşlarımızla, xüsusilə də bu günlərin Azərbaycan hakimiyyəti tərəfindən haqlı və ya haqsız incidilən vətəndaşlarımız da bu axına düşə bilər. Amma COP29-la əlaqədar Azərbaycanda insan haqları pozulur, bu tədbir təxirə salınsın. Nə verəcəkdir? Tədbir Azərbaycanda təxirə salınsın, getsin Ermənistanda keçirsin. Eləmi? Bu nə məntiqdir? Bu nə yanaşmadır? Ermənistan heç bu tədbiri keçirmək iqtidarında da deyil, yəni Talib bəy. Ermənistanın bu cür iri tədbirlər keçirməyə nə maliyyə imkanları var, nə də həqiqətən də bu məsələlərə. Amma söhbət ondan gedir ki, Məlahət xanım, bu tədbirin Azərbaycanda insan haqları pozuldu da deyil, Azərbaycanda keçirilməsini əngəlləmək, mən yenə təkrar deyirəm və Söhbət ısrarla ondan deyirəm. getmir. Biz biraz baxış bucağımızı düzəldək, Talib bəy. Məntiq deyil. Baxış Bəli. bucağımızı düzəldək. Əgər həqiqətən də hər şey qaydasındadırsa, bircə o deyir, hər şeyimiz düzəlmişdi, qalmışdı, nə bilim, nə darağı. Yəni, əgər hər şey həqiqətən də normal vəziyyətdədirsə, təbii ki, normaldır. Biz fəxr eləməliyik, Axı biz siz qürur yenə deyirsiniz, duymalıyıq. Məlahət xanım, Amma Misirdə hər söhbət şey ondan pozulur, gedir. orada keçilirdi. Misir bizdən daha mı demokratikdir? Mən yenə deyirəm, bu cür tədbirləri əslində ideya babası tamamilə başqa tərəflərdir. Mən artıq dünya güclərini deyəcəm. İdeya babası onlardır, amma həyata keçirilən də bizim kimi dövlətlərdir. O cümlədən də Misir və yaxud o biri digəri. Və milyardlarla pul xərclənir bu tədbirə. Hətta üzr istəyirəm, bu günləri biz buna Paris müqaviləsi deyirik. 2015-ci ildə bu Fransada keçirilirdi, Almaniyanın özündə də keçirilirdi. Özellikle ilk defa məhz ona göre de COP'un merkezi ofisi Almanya'da yerleşir. Bu təsir üçüncü dünya ülkelerinde değil. Mən bayaq o Azərbaycanda insan hakları pozulur deyən COP Azərbaycanda keçirilməsin tezisinə qarşı qeyd elədim ki, bu tədbir bizdən öncə Birləşmiş Ərəb Əmirlikləri'nde, onlarla əvvəlki dövrlərdə Misirdə də keçirilir. Yəni dünyanın
altı qitəsindən də bu tədbirə ev sahibliyi edən ölkələr var. Amma bu o demək deyil ki, o ölkələrdə insan haqları, demokratiya, yaşam tərzi Azərbaycandan qat-qat yüksəkdədir. Sadəcə COP29 Azərbaycanın müstəqillik tarixində Azərbaycanda keçirilən ən beynəlxalq, ən mötəbər tədbirdir. Və bu tədbirin Azərbaycanda keçirilməsi təkcə bu hakimiyyətin yox, həm də Azərbaycan dövlətinin uğurudur, Azərbaycan dövlətinin nailiyyətidir, Azərbaycan dövlətinin tarixinə yazılacaq bir əlamətlər hadisədir. Mən bu baxımdan deyirəm ki, bugün COP-la Azərbaycandakı insan haqları, vətəndaş rifahını müqayisə eləmək Azərbaycanlı beyninin məhsulu deyil. Bu Azərbaycanı sevməyən şəxslərin tezisləridir ki, yenə təkrar edirəm ki, bugün hakimiyyətin haqlı və ya haqsız təzyiqi ilə üzləşən vətəndaşlarımız da təəssüflər olsun ki, bu axının içərisində yer alır. Amma heç bir halda COP-la Azərbaycandakı insan haqlarını yerləşdirmək lazım deyil. Gəlin bir anlığa fərz eləyək. COP29 Azərbaycanda keçirilmədi insan haqları və demokratiya səbəbindən. Ondan sonra Azərbaycanda insan haqları demokratiya düzələcək. Əlbəttə ki, düzələcək, əksinə. Yəni bu baxımdan bu tədbirin Azərbaycan üçün əhəmiyyəti, Azərbaycanın bu tədbir sayəsində dünyadakı yeri və olub tamam başqa bir şeydir. Azərbaycanın bəli bugün demokratiya ilə bağlı problemi var, insan haqları ilə bağlı problemi var. Daxili, iqtisadi, sosial vəziyyətlə bağlı kifayət qədər problemli sahələri var və biz bunu da elə həm Allah qapısını açsın, hörmətli Əvəz bəyin efirlərində, o cümlədən sizin efirlərinizdə Kural televiziyasından vətəndaşlarımızla, Kural izləyicilərindən genə bununla müzakirə eləmişik, münasibətimizi bildirmişik. Bu tamam başqa bir məsələdir. Amma bu problemlərin həllini gətirib qobla bağlamaq ki, ya qobu keçirib bu problemləri həll elə, ya da bu problemləri həll etməsənsə qobdan da imtina elə, bu yanaşma doğru deyir, mən onu demək istəyirəm. Talib bəy, biz deyəsən fərqli baxış bucağından yanaşdıq. Mən sanki o hakimiyyətin əsaslandırılmış fikirlərini dinlədim təkrarən. Söhbət ondan getmir, həqiqətən də. Hansısa bir tədbirdən getmir. Mən sizə razıyam ki, biz fərqli rakusdan məsələyə baxırıq deyil. COP-un Azərbaycan üçün əhəmiyyətindən danışılanda siz elə hesab edirsiniz ki, bu hakimiyyətin yanaşmasıdır. Bu hakimiyyətin mövqeyidir. Amma mənim baxış bucağımdan baxanda, məsələ budur ki, Azərbaycanda insan haqları COP-dan əvvəl də pozulubdur. COP-un dövründə də həll edilmir. COP-dan sonra da qalacaqdır. Bunun üçün yaxşı, onda Talib bəy, siz nə təklif eləyirsiniz? Məsələn, hakimiyyətə qarşıdan gələn seçkilərdə fəallığa çağıraq. Azərbaycan vətəndaşları öz səsinə sahib çıxsın ki, parlamentdə onun seçdiyi şəxslər otursun ki, o bayaq toxunduğunuz problem var da, məhbuslarımıza veriləsi dərmanların verilməməsinə bağlı o sorğuları bizim vətəndaşlarımız, bizim azad mediamız deyil, bizim ali qanunverici hakimiyyətdə, Milli Məclisdə əyləşən millət vəkillərimiz deputat sorğusu ilə aidiyyatı qurumlara ünvanlasın ki, ay hörmətli Maliyyə Nazirliyi, niyə indiyə qədər ilin 7-ci ayından gedir, siz hələ də o dərmanlarla bağlı müvafiq əmri imzalayıb bunu göndərməmisiniz? Problem budur. Sizin və bizim baxışımız arasındakı fərq budur. Məlahət xanım, mən bunu demək Talib bəy, siz də məni, mən bayaqları sizi dinləmədim ola bilər, yəni öz qüsurumu qəbul eləyirəm, amma siz də məni dinləmədiniz. Söhbət təkcə hansısa COP-dan və yaxud sabahları Eurovision olsun, sabahları başqa bir tədbir olsun, necə deyərlər, əhəmiyyətli hesab olunan bir tədbir olsun. Bunlar həqiqətən də ikinci dərəcəli məsələlərdir. Amma nə üçün masalarda Azərbaycanda pozulan insan hüquq və azadlıqları məsələsi qoyulur? Nə üçün, məsələn, gedib əyləşəndə, hər hansı bir məsələ ilə bağlı danışıqlara başlayanda, təsəvvür eləyin ki, Ermənistandan Qarabağdan gedən, çox üzr istəyirəm, Qarabağdan ermənilər çıxanda canlı yayımla bütün dünyaya göstərildi ki, erməniləri biz necə təmtəraqla yola saldıq və bu günləri həmin eyni ilə qurumlar iddia irəli sürürlər ki, ermənilərin hüquqları pozulub, ermənilər belə istəmirdilər, onlar məcburi oradan köçürülüb. Yəni bunu deyirlər. Ardınca da digər məsələlərə toxunurlar ki, Azərbaycanda jurnalistlər həbsdədir, Azərbaycanda ictimai fəallar həbsdədir, Azərbaycanda bu, bu, bu. Yəni biz nə üçün bu məsələləri, həll eləməli olacağımız məsələləri çox hasant yollarla, yəni mən başa düşə bilmirəm ki, anlaya bilmirəm həqiqətən də ki, hakimiyyətin nəyinə lazımdır siyasi məhbus məsələsi? Lazımdır mı? Onlar inkar etməklə ki, Azərbaycanda siyasi məhbus yoxdur.
Həmin adamlar yoxa mı çıxır? Həmin məsələ, problem həll olunurmu? Yəni, mən bunu anlamağa çalışıram ki, siz nə üçün məsələləri böyük masalara çəkirsiniz? Sanki Azərbaycanda bir qüvvələr var ki, hər zaman Azərbaycanın başını aşağı endirə biləcək məsələləri gündəmdə saxlayırlar. Bir nəfər siyasi məhbus həbsdən azad olunur, onun yerinə 3 nəfər adam həbs olunur və siyasi məhbus yerini doldurur. Yəni, bu arta-arta gedir ki, azalmır. 10 il əvvəl, tutaq ki, həmin siyahıda bir 10-15 nəfərin adı var idisa, indi 200 neçə nəfərin adı var. Yəni, bu arta-arta gedir. Mən o məsələyə gətirirdim. Mən o məsələ, o yanaşmadan baxırdım, o rakursdan baxırdım ki, necə ola bilər ki, yəni, bu adamlar sənə bu iddianı irəli sürürlər. Amma bu məsələni ölkənin daxilində həll eləmək mümkündürmü, Talib bəy? Əlbəttə ki, mümkündür. Və nə üçün biz gözləməliyik ki, hansısa siyasi qurumlar, hansısa dövlətin öz qurumları, nə bilim, Konqres Amerika Birləşmiş Ştatlarının özünə məxsus, o beynəlxalq Konqres adlanmır ki, yəni. O nə üçün bizim dövlətin siyasəti ilə bağlı müəyyən qərarlarda məsələ qoymalıdır ortaya, tələb eləməlidir və yaxud nəyəsə təzyiq görsətməlidir. Biz bu məsələləri öz içərisimizdə, əgər dünyəviliyi qəbul etmişiksə, əgər biz də bir çox beynəlxalq təşkilatın o necə deyirlər, öhdəliklərini öz üzərimizə götürüb, onların üzlüyünü qəbul etmişiksə, bəndlər var da, maddələr var. Bu maddəni, bu maddəni, bu maddəni biz qəbul etmişik. Etmişiksə, nə üçün Azərbaycanda bugün siyasi məhbus məsələsi yenə də gündəmdədir? Bütün dünya bunu müzakirə eləyir, amma Azərbaycanda iddia eləyirlər. Və çox da belə maraqlıdır məsələ ki, məhkəmələrdə 11 ay məhkəmə gedir, 1 il məhkəmə gedir. Heç bir şey sübut olunmur, heç bir cinayət sübut olunmur. Axırda hakim qalxır deyir ki, məsələn də cinayət sübuta yetirilmişdir. Siz bu siyasi məhbus obrazını nə üçün yaradırsınız? Nə üçün Azərbaycanın əleyhinə işləyirsiniz? Əslində Azərbaycanın əleyhinə işləyən həmin siyasi məhbuslar deyil. O siyasi məhbus məsələsini gündəmdə saxlayan qurumlardır. Nə üçün hər şey qanunlu şəkildə, hər şey normal şəkildə, hər şey qanunlara tabi olaraq sifarişsiz, siyasi sifariş olmadan həyata keçirilmir ki, biz bu cür məsələlərlə üz-üzə qalırıq? Bizə lazımdır mı bu? Fərhad xanım, çox geniş sual oldu bu sual. Yəni, əslində bu mən gəlir. Əslində ürəyimi boşaltdım, Talib bəy. O cür qəbul edirəm. Bayaq özünüz də dediniz, bugünlər Azərbaycanda məhbus həyatı yaşayan ailələrdən biridir sizin ailəniz və Əvəz bəyin də xidmətləri, Əvəz bəyin də Azərbaycanda azad mətbuatın, azad düşüncənin təbliğ olunması istiqamətindəki fədakarlığını heç kəs dana bilməz, heç kəs inkar edə bilməz. Mən çalışacağım ki, yadımda saxladığım qədər sizin fikirləri ardınızı mümkün qədər əhatə edeyim öz cavabında. Bəli, sizin də qeyd elədiyiniz kimi, bugün Azərbaycana qarşı beynəlxalq masalardan müxtəlif qərəzli, həm də mən deyərdim ki, şantaj dolu bəyanatlar səsləndirilir, çağırışlar edilir. Sizin də qeyd elədiyiniz kimi, baxmayaraq ki, Qarabağı o tərk edən ermənilər Azərbaycandan hansı belə deyək də, rəftarla, hansı münasibətlə Azərbaycanı tərk elədilər, amma bugün onlarla bağlı elə bir fon yaratmasıdırlar ki, bəlkə də bu ölkədə biz yaşamasaydıq, baş verənlərdən vaxtında xəbər tutmasaydıq, deyək ki, görəsən bu vəhşilik, bu qeyri-insani zorakı hərəkətlər nə zaman, hansı ölkə tərəfindən həyata keçirilir ki. Və belə halların, belə proseslərin baş verməsi də sizin bəyatlarında qeyd edirsiniz ki, o beynəlxalq güclər deyirsiniz, beynəlxalq qüvvələr deyirsiniz. Bunların ölkəmizə qarşı, konkret mən təsə hakimiyyətə qarşı demirəm, dövrdə ölkəmizə qarşı müəyyən təsdiq və müəyyən təhdid üsullardır, təhdid vasitələrdir və sadaladığınız problemlərin yanı sırasında da Azərbaycanlı siyasi məhbuslar ifadəsinin işlədilməsi əslində, həm də Azərbaycanın daxilindən özlərinə qarşı dəstək almaq niyyətindən xəbər verir. Bu iki mövzunu bir-birindən ayırmaq da olar, bu iki mövzunu bir-birindən fərqləndirmək də olar və ikisinə qarşı Azərbaycandan net mövqe istəmək olar. Mən əminəm ki, həmin o sadaladığınız
beynəlxalq təşkilatlar bu iki mövzunu bir-birindən ayırmış olsa, Azərbaycandan heç bir halda ermənilərlə bağlı məsələdə bir dənə də olsun səs, bir dənə də olsun müsbət fikir ala bilməz. Çünki hər bir vicdanlı Azərbaycanlı bu məsələdə Azərbaycan dövlətinin həyata keçirdiyi siyasətin nədən ibarət olduğunu, necə olduğunu görür, bilir və o cürə də ifadə edə bilər. Ən pis halda susa bilər. Ən pis halda susa bilər. Yani durup bu prosesdə düşmən dərmanına su tökməz. Azərbaycanın siyasi məhbus məsələsi çox təəssüflər olsun ki, adımı çəkdiyiniz, xüsusən də mən Fransa başda olmanın son zamanlar bir sizə Fransa bu məsələdə daha aktivdir. Avropa strukturlarının bir çoxunun heç umurunda deyil ki, Azərbaycanda bu günlərin insanların insan və vətəndaş hüquqlarında hansısa bir gerileme qeydə alınır. Bütün bunlar yalnız və yalnız Azərbaycan dövlətinə təsir, təzyiq və Azərbaycandan özlərinin geosiyasi, iqtisadi maraqları naminə nə hansısa güzəştlərin qoparılmasına hesablanmış bir yumşaq güc vasitəsidir, yumşaq təsir vasitəsidir. Bugün elə həmən Fransası olsun, son seçkilərdə, yeni kolonilərdə seçki prosesini yarımçıq saxladılar. Niyə? Çünki xalq orada, belə deyək də, Paris pərəst, vaxtı ilə bu ifadə bizdə Moskva pərəst ifadəsi daha çox insanlarımıza çatdığına görə mən o ifadəni işlədim. Paris pərəst Yeni Kaledoniya məmurlarına səs vermək istəmədi və nəticədə seçkinin gedişatı pozuldu, səs vermə dayandırıldı. Biz əvvəllər hansı ki Fransadan, o cümlədən Avropa strukturunun digər qurumlarından demokratiya naminə bir ümid yeri kimi baxırdıq. Bir arzularımızı, gələcəklə bağlı xəyallarımızı bu ölkələrin rəhbərlərinin, səlahiyyətli şəxslərinin ağzından çıxacaq sözlərə bağlıydı ki, Fransadan falan bəyanat verildi, Azərbaycanda bu böyük dəyişikliyə gətirib çıxaracaq müsbət mənada. Və yaxud Avropanın falan strukturlarında Azərbaycanla bağlı belə bir çağırış oldu. Əksən bunun müsbət nəticələri olacaq. Amma biz indi görürük ki, dünya tamamilə fərqli dünyadır. Hər kəs köz öz qabağına eşməyə çalışır. Hər kəs çalışır ki, yenidən dizayn olunan dünyada, bu sözdə xüsusilə mən istərdim ki, bizim dəyərli izləyicilərimiz xüsusi diqqət yetişsinlər. Bugün dünya yenidən dizayn olunur. Və bütün irili xırdalı beynəlxalq aktorlarla çalışır ki, yenidən dizayn olunan dünyada özlərinin yerini və rolunu müəyyənləşdirsinlər. Yeni dünyanın layiqli üzvlərindən birinə çevrilsinlər. Və bu işdə özlərinin mövqeyini möhkəmləndirməyə yanaşı, həm də rəqib gördükləri ölkələrdə gözdən düşmüş, bugün biraz da ironik bir yanaşmaya çevrilən sənin ölkəndə insan və vətəndaş hüquqları pozulur. Fransa, səndə göyə hər şey yağla bal kimi demək. Hər şey qaydasındadır mı ki, sən durub Azərbaycana bu mövzuda ağır verirsən və yaxud digər Fransası olsun. Sadəcə son illər Fransanın Azərbaycana qarşı siyasətində bu ikili, qərəzli yanaşma daha qabarıq olduğundan, daha ədalətsiz olduğundan mən Fransanın adını daha çox adlandırdım. Yəni bu baxımdan mən sizinlə o mənada razıyam ki, Azərbaycanın siyasi məhbus problemi Azərbaycanın daxilində müzakirə olunmalıdır. Azərbaycanın daxilində öz həllini tapmalıdır. Və bu baxımdan yenə mən o fikrə qayıtmaq istəyirəm ki, Azərbaycanda siyasi qüvvələrin real məcəlləsini özündə əks etdirən bir parlament formalaşmalıdır. O parlament ölkədəki proseslərə həm də garantiya rolunu oynamalıdır. Mən bir sözlə deyim, indi bilmirəm sizin tərəfinizdən, dəyərli izləyicilərimiz tərəfindən necə qarşılanacaq. Bugün Azərbaycanda siyasi məhbus adlandırılan şəxslərin bir qismi, bunu siz də yaxşı bilirsiniz, Azərbaycanın dünyəvi dövlət quruluşunun dəyişdirilərək hansısa bir şəriət dövlətinin qurulması istiqamətində mübarizə aparan insanların da adı o siyahıda var. Biz necə onu siyasi Çox məhbus üzr hesab edirik? istəyirəm, çox üzr istəyirəm Talib bəy, mütləq müdaxilə etməliyəm. Çünki yadınızdadırsa Fazil Mustafa'nın o necə deyərlər, təşkil eləmiş, mən elə bilirdim, təşkil eləmişdilər. Siz bilirsiniz də həmin adamlar bəraət aldılar. Amma uzun müddət həmin adamlara qarşı İranın casusu, İranın nə bilim nəyi, nəyi adları qoyuldu, ailələri insanların içərisinə çıxa bilmədi, qohum-əqrabalar onlardan üz döndərdi, axırda da bəraət aldı adam. Mən digərlərinə yəni deyirəm ki, Və bəraət ona almaq görə çox vacib həssas məqamdır, yəni buna çox toxunan zaman həssas bu məqamdır bu, məsələni bunu nəzərə alın. daxildə müzakirə eləməliyik.
bizim belə deyək də, bu mövzu ilə bağlı daxildə bir milli konsensus əldə edə biləcəyimiz, milli həmrəylik, milli birlik modelini ortaya qoya biləcəyimiz bir parlamentə ehtiyacımız var. Yenə deyirəm, dünya dəyişir. Hər kəs də yenilənən dünyadan özünün yerinin və rolunun güclü olaraq çıxmasını istəyir. Bu baxımdan mən elə sizin o suala cavabda dedim ki, hesab edirəm ki, ikinci Qarabağ müharibəsində Azərbaycanın 200 illik tarixində misilsiz xidmətləri olan cənab prezident İlham Əliyev o başlatmış olduğu böyük prosesin məntiqi sonuca çatdırılması üçün həm də ölkə daxilində dərin islahatlara da hazırki mərhələdə bir rəvac verəcəkdir. Məhz özü bu seçkilərin ölkənin real siyasi mənzərəsini əks etdirən bir parlament formalaşması ilə tamamlanması üçün bu proseslərin əsas diqqət mərkəzində saxlayacaq şəxs olacaq ki, ölkə yeni dövrə, yeni çağırışlarla, yeni güclənmiş dövlətlə geçsin. Hətta mən efirdən bir daha xatırlatmak istəyirəm ki, bilirsiniz ki, 10 yanvar ayında ölkə başçısının yeni televiziyada bir müsahibəsində maraqlı bir fikir səsləndirdi ki, indi qələbəni çox da istismar etmək olmaz. Yeniləşən Azərbaycanın yeni hədəfləri, yeni çağırışları müəyyən olmalıdır. O yeni hədəflər, yeni çağırışlar hesab edirəm ki, həm də Azərbaycan problemlərinin Azərbaycan içərisində çözülməsi üçün hər tərəfli etimadı olan dövlət institutlarının formalaşması olmalıdır. Azərbaycanda bu kimi məhkəmə hakimiyyətindən də bağlı toplantıda mən qeyd elədim ki, Azərbaycan vətəndaşının özünün pozulmuş hüquqlarının ədalətli həllini Avropa Məhkəməsində axtarmamalıdır. Bu, Azərbaycanın ali məhkəmə instansiyaları olmalıdır. Hələ ondan da öncə yerli məhkəmə hakimiyyəti buna garantiya verməlidir. Çox haqlısınız. Çox haqlısınız Talib bəy. Biz də bunu çalışırıq ki, ölkənin daxilində müəyyən sifarişlər qəbul olunmasın və istər-istəməz indi yazırlar. Deyirlər ki, siyasi məhbuslar belədir, cinayət törədiblər, indi trollar var bizim kanalda və israrla bildirirlər ki, siyasi məhbuslar hansısa bir cinayəti törədiblər. Mən xatırlatma verim ki, əgər hər hansı bir cəza, biz hələ ictimai-siyasi xadimləri bir kənara qoyaq, tamamilə siyasətdən xəbəri olmayan adamlar var. Tamamilə siyasətin içərisində olmayan adamlar var. Əgər cəzaları, ola bilər hansısa cəzanı törədiblər, cəzaları 5-6 qat onlardan, hələ ola bilər ki, lap 2 qat. Onların o necə deyərlər, verilən cəza artıqdırsa, artıq o siyasi məhbusdur. Yəni, belə bu cür adamlar da bizim həbsxanalarda ağzına qədər doludur. Yəni biz çalışmalıyıq ki, Talib bəy çox haqlıdır. Biz çalışmalıyıq ki, bu məsələləri ölkənin daxilində həll eləyək və xaricə çıxartmayaq. Bunun üçün də necə deyərlər, davamı gəlsin deyib insanları elə bu getdi, bunu buraxdıq, bu 3 il yatdı, bu 5 il yatdı, 5 il başımız dinc oldu. Bilirsiniz də nə qədər adam var icra hakimlərinin o hakimiyyəti orqanının içərisində öz əməkdaşlarını üzə duran şəklində adamların üzünə qoyurlar və həbs eləyirlər. Bilirsiniz həbsxanalarda nə qədər elə adamlar var, nə qədər o cür işlər var. Müxtəlif bəhanələrlə, saxta ittihamlarla həbs olunub içəridədirlər. Bir-bir o işlərə baxmaq lazımdır. Bunun da bir yolu var. Məhkəmə ədalətli olmalıdır, məhkəmələr sifarişlə işləməməlidir və ən əsas yolda həqiqətən də seçkilərdir. Mütləq şəkildə bizim vətəndaşlarımız seçkilərə getməlidirlər, öz istədikləri, inandıqları insanlara səs verməlidirlər. Gözləməməlidirlər ki, mənim yerimə həmin o imzalamadığım bülleteni kimlərsə götürəcək, kimlərinsə beynində, ruhunda olan bir adamı yazacaqlar və onu deputatlığa təyinatla göndərəcəklər. Yəni onu gözləməsinlər. Hər bir halda özümüz özümüzə, öz taleyimizə sahib çıxmağı bacarmalıyıq. Çox sağ olun Talib bəy. Çox maraqlıdır. Bir axırıncı son sözünüz varsa buyurun. Buyurun. Yox, mən də sizə təşəkkür edirəm Mələk Hanım və bizim daimi izləyicilərimiz olan son televizyonlarından minnətdarım. Çox sağ olun, minnətdaram. Müsahibimiz Ümid Partiyası İcra Aparatının rəhbəri Talih Əliyev idi. Onunla gündəmi müzakirə etməyə çalışdıq. Xatırladım ki, verilişimiz ərəfəsində səsləndirilən məlumatlar haqqında daha ətraflı xural.com saytından öyrənə bilərsiniz. Xuralın TikTok, Facebook, Instagram, Telegram səhifələrini, Xural TV-nin YouTube kanalını da izləməyi, bəyəni paylaşmağı unutmayın. Bir neçə dəqiqədən sonra yenidən efirdə olacağıq. Bizi izləməyə davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Sağ olun.